Ha, səhər göndərim, göndərmi, mən dolamın. Mən bə, üzüyü desə göndər. Üzüyü nə də? O, abuçan. Ha, mamma deyəcəm, mam görüm səhər sana al. Mam var dinən ki, bax, Həcər üzüyü istəyir. Ha, o da, o peydasın qızı da deyir ki, buna qatıq göndərəcəm. Qatığı nədən göndərsin? Nədir, mən qatıqla qatlayacam. Hı, nə deyim göndərsin? Deyir qatıq göndərir. Ooo, qatıqa ara mı? Ara soğası da. Ha. Taxacam soğası. Yazıq arba sağa qatıq göndər, ha. Məhbət ev qatıqla dolu deyib. Dəyərəm bir tər yola verə, qatıqı satıq verə. Dinən, ay madinən bir cezindən bir üzüldən zaten yoxu göndərib gəlmə. Erişən olsun taxacaqdan, ha, barmağı zingil oldan. Məhbət, tək qaş olsun, ha. Tək qaş nədir? Tək qaşlara tək qaş, şey, brilliant. Onu kim alırsın? Onu sən alırsın. O neçə yox, ha? O, bax, olur, məhbət. Neçə? Bir də dananın qiymətini. Üç dənə dana var, ha? Problem yoxdur, mən deyirəm, nədir görür? Dana sağa qurban da. Birin barmağa taxacam, birin əyğa kəstirəcəm. Ha. Ha. Birində boğazıma tax. Hə? Birində boğazıma. Birində boğaza bağlayacağım dananı. Ha, bu dananı bağlamayın, o bizimlə satıb boğazına bir dəsir bağlarsın. Ha. Nə olar? Ölmüş da, az. Hə, az olsun. Xan, Xandəmirin nəvəsi. Hə. Ləyif oğlan deyil, onu da bil.